Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev. Mayın 28-də Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 100 illiyi münasibəti ilə təntənəli mərasim keçirilib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva mərasimdə iştirak ediblər. Prezident İlham Əliyev xalqımızı Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 100 illiyi münasibəti ilə təbrik etdi. Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının mühüm hadisə olduğunu deyən dövlət başçısı vurğuladı ki, xalqımız müsəlman şərqində ilk respublikanın yaranması ilə haqlı olaraq fəxr edə bilər. Bu bir daha onu göstərir ki, Azərbaycan xalqı böyük xalqdır, azadlıq sevər və mütərəqqi xalqdır deyən Prezident İlham Əliyev dövlətimizin Azərbaycan Xalq Cümhuriyyətinin qurucularının xatirəsinə hörmətlə yanaşdığını, onların adlarının əbədiləşdirildiyini, bir neçə il öncə Bakının mərkəzində Azərbaycan Xalq Cümhuriyyəti şərəfinə abidə ucaldıldığını, 2018-ci ilin isə Azərbaycan Xalq Cümhuriyyəti ili elan olunduğunu bildirdi. 23 aylıq fəaliyyəti dövründə Azərbaycan Xalq Cümhuriyyətinin böyük işlər gördüyünü, dövlət bayrağının Azərbaycan vətəndaşlığının təsis edildiyini, milli ordunun əsasının qoyulduğunu, 200-dən çox qanun qəbul olunduğunu, qadınlara səs vermə hüququnun verildiyini, Bakı Dövlət Universitetinin yaradıldığını deyən dövlət başçısı Azərbaycan Xalq Cümhuriyyətinin süqutunu xalqımızın böyük faciəsi adlandırdı. Əminəm ki, müstəqillik əldən verilməsəydi, indi Azərbaycan dünyanın ən zəngin ölkələri sırasında ola bilərdi deyən Prezident İlham Əliyev vurğuladı ki, bu bir daha müstəqilliyi qoruyub saxlamağın onu əldə etməkdən çətin olduğunu göstərir. 1990-cı ildə milli bayrağımızın Ulu Öndər Heydər Əliyev tərəfindən Naxçıvanda ucaldılmasının tarixi hadisə olduğunu deyən Prezident İlham Əliyev 1991-ci ildə ikinci dəfə müstəqilliyə qovuşan Azərbaycanın çətin sınaqlardan keçdiyini, o vaxtki hakimiyyətin ölkəni idarə olunmaz vəziyyətə saldığını, torpaqlarımızın işğal olunduğunu bildirdi. Qeyd etdi ki, xalq nicat yolunu Heydər Əliyevə hakimiyyətə dəvət etməkdə gördü. Çünki Heydər Əliyev hələ ölkəyə rəhbərliyinin birinci dövründə respublika və xalq üçün böyük işlər görmüşdü. 1990-cı ildə qanlı 20 yanvar faciəsinə Moskvada öz etiraz səsini ucaltmışdı. Ulu Öndər Heydər Əliyev 1993-cü ildə xalqın tələbi ilə ikinci dəfə ölkə rəhbərliyinə gəlməsindən sonra müstəqillik dayaqlarının möhkəmləndiyini, ölkəmizin inkişaf yoluna qədəm qoyduğunu deyən dövlət başçısı 2003-cü ildən sonra da Azərbaycanın dinamik inkişafının təmin edildiyini və bu gün sözün əsl mənasında müstəqil siyasət yürüdən ölkəyə çevrildiyini vurğuladı. Bizim siyasətimiz milli maraqlar üzərində qurulub. Xalqın maraqları bizim siyasətimizin mənbəyidir deyən Prezident İlham Əliyev bugünkü uğurların əsasında xalq iqtidar həmrəyliyinin dayandığını, ölkəmizin beynəlxalq nüfuzunun və mövqelərinin daha da möhkəmləndiyini bildirdi. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı beynəlxalq təşkilatların qəbul etdiyi qərarların əhəmiyyətini vurğuladı. Biz heç vaxt imkan verməyəcəyik ki, bizim tarixi torpağımızda ikinci erməni dövləti qurulsun deyən dövlət başçısı qeyd etdi ki, bugün Azərbaycan ordusu dünyanın ən güclü 50 ordusu sırasındadır və biz bunu döyüş meydanında da sübut etmişik. 2016-cı ilin aprelində ordumuzun təmas xəttindəki şanlı zəfəri bir daha göstərir ki, güclü ordu müstəqilliyimizin qarantıdır. Son illərdə ölkəmizin iqtisadi müstəqilliyinin təmin olunduğunu, iqtisadiyyatın 3.2 dəfə artdığını, böyük valyuta ehtiyatlarının yarandığını deyən Prezident İlham Əliyev diqqətə çatdırdı ki, bunu beynəlxalq reytinqlərdə təsdiqləyir. Belə ki, Davos İqtisadi Forumunun hesabatına görə Azərbaycan iqtisadiyyatı rəqabət qabiliyyətinə görə dünyada 35-ci yerdədir. Bundan əlavə sosial dövlət olan Azərbaycanda son illərdə bu sahədə görülən işlər, icra olunan infrastruktur layihələri bir daha təsdiqləyir ki, ölkəmizin təbii resursları insan kapitalına çevrilib. Məhz Azərbaycanın təşəbbüsü ilə nəhəng neft kəmərlərinin istismara verilməsi sayəsində dənizlər, nəqliyyat infrastrukturunun qurulması ilə qitələr birləşib. Cənub qaz dəhlizinin icrası, şimal cənub nəqliyyat dəhlizinin yaradılması ilə bağlı addımlar atılıb. Bununla da ölkəmizin uzun müddətli inkişaf strategiyası təmin olunub. Ölkəmizin dünyada multikulturalizmin mərkəzlərindən biri kimi tanındığını, Azərbaycanın dünyanın idman ölkəsinə çevrildiyini, idmançılarımızın beynəlxalq yarışlarda yüksək nəticələr göstərdiyini deyən Prezident İlham Əliyev vurğuladı ki, bugün müstəqil Azərbaycan hər bir vətəndaş üçün qürur mənbəyidir. Biz Azərbaycan Xalq Cümhuriyyətinin qurucularının arzularını reallığa çevirdik. Biz elə bir dövlət qurduq ki, hər bir azərbaycanlı bu dövlətlə fəxr edir. Əminəm, Cümhuriyyətin qurucuları bunu görsəydilər, onlar da ölkəmizlə fəxr edərdilər, deyən dövlət başçısı bir daha bəyan etdi ki, bizim taleyimiz öz əlimizdədir, bizim gələcəyimiz etibarlı əllərdədir. Bugünkü Azərbaycan bir daha göstərir ki, müstəqilliyimiz ən böyük sərvətimizdir, ən böyük xoşbəxtliyimizdir, müstəqilliyimiz əbədidir. Sonra mərasim konsert proqramı ilə davam etdi.